Bizim karşıda duran vazifelerden biri tabii ki Ermenistan'la olan münasebetlerimizdi. Burada bu sahada yani netice tekçe bizden aslı değil. Halbuki bizim siyasetimiz Ermenistan tarafını da vacip adımların atılmasına sövgedir. Ancak elbette ki bu karşılıklı faaliyettir. Bizim sülh danışıklarıyla bağlı mövqeyimiz aydındır, mantıklıdır, beynəlxalq hüquqa esaslanır ve hesab edirəm ki, bu prinsipler beynəlxalq hüquq norma ve prinsipleri esasında sülh müqaviləsi imzalana bilər. Her halda mən hesab edirəm ki, belə imkanlar var. Və son danışıqlar raundları və bir neçə gündən sonra nəzərdə tutulan yüksək səviyyəli təmaslar bir məqsədi güdür ki, sülh anlaşmasına biz daha da yaxınlaşaq. Biz bunu arzuluyuruq, bunu təşəbbüskar kimi irəli sürmüşük. Ancaq yenə də deyirəm, hər şey bizdən asılı deyil. Karşı taraf da buna hazır olmalıdır ve sözde demeli ifade ettiği prinsipleri de kağız üzerine geçirmelidir. Son müsbət məqamlardan biri odur ki, Ermənistan tarafının mövqeyinde müsbətə doğru hərəkət var. Eğer keçən ilin oktyabrında Azərbaycanın ərazi bütövlüyünü, suverenliyini və sərhədlərini qəbul etmişdirsə, bu ilin may ayında daha irəli gedərək artıq Azərbaycan ərazisinin parametrlərini də o cümlədən Qarabağ və Anklav kəndlərimiz daxil olmaq şərti ilə rəsmən tanıyıb bu müsbət hal kimi qiymətləndirilməlidir. İndi sıra gəlib çatıb ki, eyni sözlər kağız üzərində də öz təsdiqini tapsın, imzalar atılsın və münasibətlər yaradılsın. Hər halda biz bu istiqamətdə öz səylərimizi davam etdirəcəyik.